Salam. Azərbaycan ələddə Singapur və ya Hong Kong tipli vergi və gömrük cənnəti yaratmaq istəyir ki, məqsəd ölkəni nefsiz gələcəyə hazırlamaq, qeyri-neft sektorunda ixracın dəfələrlə artmasına nail olmaqdır. Yəni bugün qeyri-neft ixracının artmasından danışacağıq. Əslində, hökumət bu istiqamətdə çoxdan işləyir və Azərbaycandan ixrac kanallarını şaxələndirməyə çalışır. Amma araşdırmalar göstərir ki, daha tutarlı addımlara ehtiyac var. Məsələn, onlayn ticarət yolu ixracı stimullaşdırmaq üçün yaradılmış azexport.az portalına 2021-ci ilin yanvar-may aylarında 194,3 milyon dollar dəyərində ixrac sifarişləri daxil olub ki, bu həmin aylar üçün ümumi ixracın cəmi 2,6% deməkdir. Özü də bu kanala Azərbaycandan tibbi zəli kimi qeyri-ənənəvi mallar da istənilir. Əmək qabiliyyətli azərbaycanlılar isə məhz ənənəvi iqtisadiyyat üzrə böyük ixracat tərəfdarıdırlar və Bakı sakinlərinin bununla bağlı düşüncələrini birazdan sizə təqdim edəcəyik. Hökumətin ixracı stimullaşdırmaq üçün yaratdığı bir pəncərə ixraca dəstək mərkəzində isə tamamilə fərqli durum müşahidə edilir və burada da hasilat sənayesi aparıcı rol oynayır. Məsələn, iyun ayında bu xətli edilən 22 milyon dollarlıq ixracatın 60,3%-ni qiymətli metal külçələr, yəni hasilat məhsulu təşkil edib. Nə etməli? Bəlkə Azərbaycan da öz iqtisadiyyatını bir sıra ölkələr kimi hasilat və qeyri-hasilat məhsullarına bölsün. Hər halda əhalinin geniş kütləsinin məşğulluğu üçün qeyri-hasilat sektorunun inkişafı zəruridir. Birazdan trendin studiyasına bağlanacağıq və hasilat sənayesi çox zəif olan, amma qısa müddətdə çox güclü iqtisadiyyat qurmağa nail olmuş bir ölkənin, İsrailin Azərbaycandakı səfiri George Dick'in iqtisadi əməkdaşlıq azad edilmiş ərazilərimizdə məşğulluğun artırılması barədə fikirlərini dinləyəcəyik. Artıq bütün dünyanın gündəmində post-neft dövrü üçün əhalinin məşğulluğunun təmin edilməsi dayanır. Yəni, bir neçə on illikdir ki, insanların böyük hissəsi urbanizasiyalaşdırılıb və fərdi biznesdən uzaqlaşmış insanların işlə təmini məhz hökumətlərin qarşısında duran əsas çağırışa çevrilib. İyulun ilk günlərində təməli qoyulmuş ələt azad iqtisadi zonasının başlıca məqsədlərindən biri məşğulluğun təmin edilməsidir. Zona Azərbaycanın tranzit imkanlarını da artıracaq və az sonra Real Trendin studiyasında logistika mütəxəssisi Ruslan İmamquliyevlə bu məsələni müzakirə edəcəyik. İndi isə qaydaq sadə insanların Azərbaycandan nəyi ixrac etməklə bağlı düşüncələrinə, Bakı sakinlərinin məsələyə yanaşmasını sizə təqdim edirik. У нас очень хорошие продукты, поэтому фрукты, овощи, рыба, мясо, молочные продукты. Я покупаю только наши местные. Elbette Azerbaycan'ın ümumiyyətli kənd təsərrüfatı malları çox qiymətləndirilir Rusiyada. Nəinki başqa yerdən gələnlər. Yəqin ki, işlədiyim sahədə tikinti materialları. İxrac etmək hal-hazırda mövsümə görə deyərdim. Yəni meyvələri, hal-hazırda meyvə sezonunda meyvələri. Ərikdir, gilənardır. Sorğudan belə görünür ki, sadə insanlar Azərbaycandan ixracı ənənəvi iqtisadiyyat məhsulları hesabını artırmağın tərəfdarıdırlar. İndi isə qonağımız Ruslan İmamquliyevlə Ələt Azad İqtisadi Zonasının Azərbaycanın iqtisadi məkanına gətirəcəyi yeniliklərdən danışacaq. Xoş gəlmişsiniz Ruslan müəllim. Ruslan müəllim, Ələt Azad İqtisadi Zonasının Hong Kong və ya Singapur tipli vergi və gömrük cənnəti olacağını düşünürlər. Ümumiyyətlə, bax, bu Azad İqtisadi Zona xarici sərmayəçilər üçün nə verəcək və niyə məhz xarici sərmayəçilər buranı seçsinlər? Bu birbaşa cənab prezidentin də çıxışında dediyi kimi, o zonanın seçilmə səbəbləri var. Bugün bildiyimiz kimi, hər hansı bir azad iqtisadi zonanın müəyyənləşdirə bilmək üçün ona qədər bir çox infrastruktur məsələlərinin həll edilməsi gərəkir. Və infrastruktur məsələlərdə də bir çox sıralamalarda artıq Azərbaycan bu forumlarda da artıq bunlar müəyyənləşdirib ki, Azərbaycan artıq çox önəmli sıralar yer tutub. Sırf belə deyim sizə, bu Davos formuna görə artıq Azərbaycan sırf elektrik təhsilatına görə artıq ikinci yerdədir. Və qaldı ki, burada deyək ki, yol, bizim yol şəbəkəsinin olmasına görə artıq 20-25-li yerlərdə olması. Və eyni şəkildə bizim bugün məhz bu Ələt Azad İqtisadi Zonanın həmən yanında Ələt limanının olması ki, ölkənin ən böyük limanlarından biridir. Və bu limanın özünün bugünkü günə gəlib çıxmış olması və müasir standartlarda Şərq-Qərb və Şimal-Cənub
istiqamətindəki marşrutların təmin olunmasında ciddi bir önəm var. Bugün Ələt Azad İqtisadi Zonası müəyyənləşdirilənə qədər, hətta qanun qüvvəyə minənə qədər bir çox işlər görülüb. Təhlükəsizlik məsələləri həll olunub, siyasi əlaqələrin tənzimlənməsi və eyni şəkildə iqtisadi əlaqələrin qurulmuş olması və bundan sonra niyə də yatırım edilmiş olmasın? Hansı ki, bir Azərbaycan hər bir zaman bir ipək yolu güzəryanı olmuş bir ölkədir. Azad iqtisadi zonanın Azərbaycanın tranzit və digər belə deyək, gəlirlərinə və yük daşımalarına dövriyyəsinə nə kimi təsir olacaq? Başlı başına bu günləri sadəcə bizim limanlarımızın olması, istər multimodal, istər intermodal yük dövriyyəsinin təmin olunmasına bir faydası var və bu yük dövriyyəsinə təmin edilməsindən ən əsas amillərdən biri də sənəd dövriyyəsinin, vahid pəncərədən sənəd dövriyyəsinin qurulmasıdır. Bugün bu qurulub, amma bu yöndə bir inkişaf etdirilməsi gərəkən məsələlər də var və məhz Ələt Azad İqtisadi Zonanın qurulması həm ölkəyə burada əsas prioritet məsələlərdən biri daxili yatırımcılar deyil, xarici yatırımcıların ölkəyə cəlb olunması. Müştərək yatırımları da ola bilər bununla yanaşı və istehsalat, qeyri-neft sektorundakı bir çox sənaye komplekslərinin qurulması və burada da yetərincə bir ərazi ayrılıb 850 hektar yaxın ərazidə və bunun bitişiyində də toxunulmasına, yəni imkan verilməyən, gələcəkdə istifadə imkanı ola biləcək ərazilər də var. Və burada xarici yatırımcıların gəlib istehsal etməsi və bu istehsalla yanaşı Azərbaycan brendi altında ixracata çıxmış olması təbii ki, bu yük axışını artıracaqdır. Bu yük axışı ki, belə ki, onun həmən yanında Ələt limanının olmuş olması və Ələt limanı ilə yanaşı multimodal və intermodal fəaliyyətlərdə dəmir yollarının və yük daşıma axınının olması bu mütləqdir. Və bu bir növü olan mövcud prosesi katalizator olaraq daha da sürətləndiriləcək olacaq, sürətlənmiş olacaq və daha da önəmlisi xarici yatırımcıların beynəlxalq təcrübələri Azərbaycana gətirmiş olmasıdır. Bu təcrübə deyərdim ki, bəlkə də uzun illər tələb edirsə də bu cür Ələt Azad İqtisadi Zona və bu cür zonaların yaradılmış olması ölkələrə ciddi bir tövbəsi var. Və bunun məhz Azərbaycan kimi açıq dəniz olmayan bir limanlıysa bir yerdə olması, qurulmuş olması və bunun da bir şəkildə istər qanunvericiliklə bunun dəstəklənməsi bu Azərbaycan adına ciddi bir nailiyyətdir. Ruslan müəllim, sadə insanlara bu layihənin faydasını olacaq məşğulluq və urbanizasiya problemlərinin həlli baxımından Azad İqtisadi Zona nə kimi imkanlar yarada bilər? Təbii ki, burada xarici investorların Azərbaycana cəlb olunmuş olması və onların şəraitinin yaxşılaşdırılması, bir çox rüsumlardan azad olunması və burada təbii ki, burada sadəcə bu işə bir ticarət al-sat nəzəriyyəsindən kənarda yeni bir sənaye komplekslərinin zavodların, fabriklərin qurulması məsələsidir. Yəni, bu, bunun üçün nəzərdə tutulub. İstehsalat, ki, maşın qayırmadan tutmuş ən adi xırda elementlərə qədər istehsalat təcrübəsidir. Və burada təbii ki, bu xarici investor investisiya etməyinə baxmayaraq, işçi qüvvəsi Azərbaycandan təmin olunmalıdır. Mütəxəssislər Azərbaycandan təmin olunmalıdır. Təmin oluna bilməyəcək mütəxəssislər kənardan cəlb olunmasına baxmayaraq, yerli mütəxəssislərimiz də bu təcrübələrdən faydalanaraq yetişmiş olacaq. Və bugün bu bir növü beynəlxalq təcrübələrin də qatılmış olduğu bir aqroparkların, sənaye parklarının qurulma imkanı və şəraitini Azərbaycana yaratmış olur. Təşəkkür edirəm, Ruslan müəllim. Çox sağ olun. Siz sağ olun. Sənayələrdən belə görünür ki, Azərbaycan coğrafi yerləşməsinin daha bir üstünlüyündən yararlanmaq imkanı qazanacaq. İndi isə keçək Trendin studiyasına və bizi orada Sahir Kərimli və qonağı gözləyir. Salam Sahir müəllim, buyurun söz sizdədir. Salam Xatirə xanım, son günlərin iqtisadi hadisələrinin müzakirəsini Trendin studiyasından davam etdiririk, amma əvvəlcə ən aktual iqtisadi xəbərləri təqdim edirik. Beləliklə, real gəlir.
Cənub qaz dəhlizinin buraxılış gücünün artılacağı təqdirdə 2 dəfə çox qaz nəql etmək mümkün olacaq ki, bu da Azərbaycanı regional qaz qovşağına çevirə bilər. Trend bu barədə Beynəlxalq Enerji Agentliyinin hesabatına istinadən məlumat verir. Hesabatda qeyd olunur ki, Azərbaycan neft-qaz sahəsində sabit investisiya mühidi yarada bilib və etibarlı neft-qaz ixracatçısına çevrilib. Yaxın aylarda xam mal hasilatına kvotaların mərhələli şəkildə artırılması nəticəsində neft qiymətlərinin və tələbin də artması bu ilin ikinci yarısında Azərbaycanın iqtisadi göstəricilərini daha da möhkəmləndirəcək. Trendin məlumatına görə bu barədə Avropa Yenidən Qurma və İnkişaf Bankının hesabatında deyilir. Qeyd olunur ki, Azərbaycan iqtisadiyyatı neft və qazla yanaşı digər sektorların hesabına da bərpa edilir. Azərbaycanda işləyən Avropa şirkətləri ölkə iqtisadiyyatına investisiya qoyuluşunu davam etdirməyə hazırdır. Bunu trendə özəl müsahibəsində Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Kestutis Yankazukas deyib. Onun sözlərinə görə Azərbaycan və Avropa İttifaqının enerji və nəqliyyat sahələrində münasibətləri yaxşı inkişaf edir və daha da möhkəmlənmək potensialına malikdir. Azərbaycan dost və tərəfdaş ölkələrlə çoxşaxəli iqtisadi ticari əlaqələr qurur və əlbəttə ki, qarşılıqlı münasibətlər iqtisadiyyatımızı daha da gücləndirir. İsraillə iqtisadi əməkdaşlıq bu baxımdan xüsusi önəm daşıyır. İsrailin Bakıdakı səfiri trendə özəl açıqlamasında ölkəsinin Azərbaycanla nəzərdə tutduğu çox əhəmiyyətli iqtisadi hədəflərindən danışıb. The government of Azerbaijan has taken the decision and it was agreed upon. Azərbaycanla İsrail ticarət və turizm nümayəndəliklərinin yaradılması barədə razılıq əldə edib. Bu münasibətlərimizin möhkəmləndirilməsi üçün doğru addımdır. Ölkələrimiz xüsusilə də energetika sahəsində strateji münasibətlər qurub. İsrail 40%-ə yaxın nefti Azərbaycandan idxal edir. Biz çalışırıq ki, İki ölkə arasında biznes əlaqələrini gücləndirək. Biz turizmin inkişafına önəm veririk və müəssisələrin ticarət münasibətlərini birgə iş üçün birləşdiririk. Hazırda bir neçə layihə üzərində işləyirik və töhfə verə biləcəyimiz sahələrdə çalışırıq. 2016-cı ildə Azərbaycana 10.000 israilli turist gəlmişdi. Cəmi 3 ildən sonra, 2019-cu ildə bu say 5 dəfə çox, 50.000 nəfər olmuşdu. Təəssüf ki, son zamanlar pandemiya səbəbindən bu rəqəmlər kəskin azalıb. Amma ümid edirəm ki, sərhədlər açılanda turizmin çiçəklənməsinin şahidi olacaq. Bundan başqa, kənd təsərrüfatı və su təchizatı sahəsində bir çox işi birgə görə bilərik. Həqiqətən də, biz yaxın gələcəkdə kənd təsərrüfatı sahəsində Azərbaycandan İsrailə rəsmi səfər etməyi düşünürük. Həmçinin su ehtiyatları ilə bağlı da rəsmi səfərin yaxın gələcəkdə olacağına ümid edirəm. Yəni, Azərbaycanın inkişaf etdirmək istədiyi istənilən sahədə əməkdaşlıq edə bilərik. İşğaldan azad edilmiş ərazilərin sürətli bərpası, Qarabağın bölgənin gələcək iqtisadi həyatında müstəsna rol oynayacağı xarici tərəfdaşların da diqqət mərkəzindədir. Digər dost ölkələr kimi İsrail də artıq bu istiqamətdə öz xoş niyyətini ortaya qoyub. Səfir bu mövzuyada toxunub. İndi biz Azərbaycanın işğaldan azad olunmuş Qarabağ regionunda yenidən qurma və bərpa işləri üçün uyğun hesab edilən ərazilərdə layihələr həyata keçirməyə nəzərdə tuturuq. Kənd təsərrüfatı, su ehtiyatları, həmçinin regionda minalardan təmizləmə və minaların zərərsizləşdirilməsi sahəsində əməkdaşlığa hazırıq. Bir neçə gün əvvəl olduğum Zəngilanda Azərbaycan, İtaliya və İsrail arasındakı layihəyə gəldikdə isə ona Azərbaycan şirkəti rəhbərliyi edir və onlar bizim yardımımızla İtaliya və İsrail şirkətini də cəlb ediblər. İsrail şirkəti damazlıq üçün yüksək keyfiyyətli süd məhsulları almaq məqsədi ilə süd firması tikir. Bu məhsul İtalyan şirkətinə ötürüləcək. Onlar da qida məhsullarının istehsalı zavodunu açıb, bu süddən həm yerli, həm də xarici bazar üçün pendir hazırlanmasında istifadə edəcək. Davam edirik. Nağdsız hesablaşmalar iqtisadiyyatın inkişafı, xüsusilə də şəffaflığı baxımından çox önəmlidir. Bu səbəbdən də Mastercard bu il ölkəmizdə nağdsız hesablaşmaların dövriyyəsini 40%-ə çatdırmağı planlaşdırır. Bunu trendə eksklüziv açıqlamasında Mastercard-ın Azərbaycan üzrə nümayəndəsi Ərdəm Çakar bildirib. Nümayəndə onu da əlavə edib ki, məqsəd Azərbaycanı bu sahədə regionun lider ölkəsinə çevirməkdir. Nakitsiz ödəmələrin
işlem adedi olarak oranı 40%'di. Şimdi bu 60%'lere çıktı. Bu çok önemli. Bu ne demek? Bu bize şunu söylüyor. Artık tüketiciler kartlarını sadece büyük harcamalar için değil, küçük harcamalar için de kullanmaya başlıyor. Ve bu daha da gün geçtikçe artacak. Çünkü ya organik olarak zaten insanlar daha çok kartını cebinden çıkarıyor. Bir dijitalizasyon dediğimiz her şeyin bir nakit size, temassıza doğru bir gidişi var. Bizim buradaki, Azerbaycan'daki en büyük rakibimiz nakit. Biz her şeyi nakit size taşımak istiyoruz. Azerbaycan'ın çok iyi eğitimli bir nüfusu var. Ve Azerbaycan halkı, tüketicisi yeniliklere, yeni teknolojilere adapte olmaya çok açık. Önümüzdeki 2-3 senede toplam tüketici harcamalarının içindeki kartsız yani cashless, nakitsiz ödemelerin 40%'lere gelmesini bir hedef olarak koyuyoruz. Ama oraya geldiğimizde durmayacağız. Buradaki tek amacımız da önümüzdeki 5 sene içinde Azerbaycan'ı bölgenin dijital lideri haline getirmek. Xatirə xanım Trendin studiyasından bu qədər. Gələn həftə yenə görüşərik. Təşəkkür edirik Sahil müəllim sizə və qonağınıza. Bugünkü müzakirələrdən bu qənaətə gəldik ki, Azərbaycan iqtisadiyyatı post-neft dövrünün çağırışlarına hazır olmalıdır. Ölkədə bunu anlayırlar və artıq bu istiqamətdə ilk addımlar atılır və bu addımların uğur gətirəcəyinə böyük ümidlərimiz var. Sağ olun.